Azərbaycan ordusuna məxsus hərbi nəqliyyat vasitəsi qəzaya uğrayıb. Əldə edilən məlumata görə, hadisə yanvarın 28-də Murov dağı istiqamətində yerləşən Ömər aşırımında qeydə alınıb. Nəticədə iki hərbi qulluqçu həlak olub. Onlar Ramiz Mustafayev və Alıxan Qaragözovdur. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Müdafiə Nazirliyindən faktı təsdiq ediblər. Allah rəhmət eləsin.